Hal-hazırda da biz indi arıları köçərgi eləyirik. Burada bal sözümü tamamlandıqdan sonra başqa bir yerə yenə arıları köç edərik. Rayonumuzda arıçılıq yaxşı inkişaf etmişdi. Təkcə bu ilki ildə 5000 arı ailəsi artım olmuşdu. Dövlətin qeyri-neft sektoruna göstərdiyi diqqət və arıçılara ayırdığı xüsusi qayğıdan həvəslənib, arıçılığın daha da inkişaf etdirmək üçün əllərimizdən gələni edirik. Ona görə də demək olar elə uşaq yaşlarından, hal-hazırda 27 yaşım var, bugünkü günə kimi biz arıçılıqla məşğuluq. May ayında havalar, ilk yaz çiçəkləri açılanda havalar biraz yağımlı keçdi. Ona görə biraz məhsullar da aşağı səviyyədə oldu. Amma indi isə cökə ağırları çiçək açıb, onun sezon vaxtıdır. Çox qəşəng arılar işləyir, gözəl də bal gətirir. Yeah.